Bakı-Qazax yolunun 65-ci kilometrliyindəyik. Saatlarımız artıq 00-ı göstərir. Bu ərazidə, ələt postunda güclü tıxac yaşanır. Hətta tıxacın uzunluğu 3-5 kilometrə qədər də. Hazırda söz gedən bu posta sürücülər bir-bir yaradılan posta bir-bir yoxlandıqdan sonra hərəkətlərinə icazə verirlər. İcazələrinin olmamasına görə digərləri isə qarşı tərəfdən geri, əks istiqamətə qaytarılır. Neçə saatdir bu yolda tıxacdasınız? 5 saat. 5 saatdir. Tıxacın uzunluğu nə qədər var? Nə biləyim, nə qədər. Deyirlər 3-5 kilometrə satır. Ola bilər. Hara gedirsiniz? Masallıya. Masallıya. İcazəniz var? Bəli, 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 bəli. Hörmət tamaşaçılar, gördüyünüz kimi bəzisi 3 saat, bəzisi 5 saat tıxacdadır, əziyyət çəkirlər. Bəzi vətəndaşlar bilərəkdən bu yola giriblər. Araşdırmamızı davam etdiririk. Özünüzü təqdim edərdiniz. Neçə saatdir bu yoldasınız? 4 saat. 5 saat? 4 saat. 4 saatdır. Hara gedirsiniz? Masallıya. Masallıya. Qardaş, bu qədər insanlara zulüm eləmək olmaz, həqiqətən. Heç olmasa 50 maşın, 100 maşın bıraxın, 20-sini 30-sunu yoxlayın. Heç kim də o riskə getməz. İcazəniz var? Mən şəxsi vəsiqəm, yəni şeydir, Kürdəmir rayon sakiniyəm. Yəni öz rayonuma, kəndimə gedirəm, bir də karantinə sonra qayıdacağım. Hörmətli Baku TV izləyiciləri, hal-hazırda gecə saatlar olmasına baxmayaraq çəkişlərimizi davam etdiririk. Bakı-Qazax yolunun 65-ci kilometrliyində gördüyünüz kimi güclü tıxac yaşanır. 3-5 kilometrdir tıxacın uzunluğu. Sürücülər görək bu haqda nə deyirlər? Heç nə, bu haqda nə? Neçə saatdir tıxacdasınız? 4 saat. 4 saatdir. Hara gedirsiniz? Sabirabada. Bilirdiniz belə tıxac yaşanır burada? Xeyr. Bilmirdiniz. Bəziləri bilməyərəkdən, bəziləri isə bilərəkdən yola üst tutublar. Bu da uzun tıxaclara səbəb olub. Hər vaxtınız xeyir olsun. Hər vaxt. Neçə saatdir bu yoldasınız? 6 saat, düz saat 6-dan. Uzundur tıxacın? Necə? Tıxac uzundur. Görünür də yəni. Arxası hardadır? Qaradağ postunda. İcazəniz var? Var, var qadağım, var. Hara gedirsiniz? Gəncəyə qadağım inşallah. Gəncəyə? Bəli. Tıxac uzundur. Tıxac deyəsən uzundur. Uzundur. Allah kömək olsun. Bunlar da çatdıramır, ağarsınlar. Deyirəm, qaylar deyirəm, lan çatdıramırlar. Bir neçə gündür artıq dövlət yol polisi müraciət edir ki, vətəndaşlar, Bakıya üst tutmayın, rayonlarınızda qalın, tıxac yaratmayın. Bəs siz bilirdiniz ümumiyyətlə bu məlumatı? Yox, yox, bilmirdik.